Rahman-ür-Rəhim. Elhamdülillahi rabbil aləmin. Və sallallahu alə seyyidinə Muhamməd və alihit-tahirin. Salam hörmətli tamaşaçılar, xoş gördük sizləri ibadətin şirinliyi verlişində. Allahın vacib elədiyi ibadətlərdən biri də namazdır. Namaz demək olar ki vaciblərin ən vacibidir. Biz hadislərdə baxanda görürük ki, namazı ən fəzilətli ibadat, dinin sütunu, möminin meracı, Allah'a yaxınlaşmaq üçün ən yaxşı vasitə, cənnətin açarı, ən üstün ibadat və s. kimi təriflərlə tərifləyiblər. Namaz belə bir ibadətdir və hətta hədislərimizdə var ki, insanın digər əməllərinin qəbul olması da onun namazının qəbul olmasına bağlıdır. Həzrət İmam Məhəmməd Baqir əleyhissəlâm buyurur ki, "İnna evvela məyuhasabu bihil 'abd əssalat." Bəndənin sorğu-sual olunacağı ilk əməl namazdır. Fa in gubilat gubil ma sawaha. Əgər onun namazı qəbul olunsa, digər əməlləri də qəbul olunur. Va in rutdat rutda alayhi sa'iru amali. Amma əgər onun namazı qəbul olmasa, digər vacib, müstəhab, yaxşı əməlləri də Allah dərəcəhində qəbul olmaz. Yəni bütün əməllərin hamısının qəbul olması, onun savablarının insana verilməsi bağlıdır insanın namazının qəbul olmasına. Amma halal e, tikə bu namazın qəbul olmasına bir amil olur, haram tikə isə bu namazın qəbul olmasına mane olur onun Allah dərgahında qəbul olmasının qarşısını alır. Necə ki biz bir hədisdə də görürük ki, Peyğəmbər sallallahu alayhi və, və sellem buyurur: "Haram tiçə ilə qılınan namaz Allah dərgahında ta 40 gün qəbul olmaz." Ha belə. İnsan əgər haram yeyə 40 gün onun duası qəbul olmaz. Və əgər bu halda da dünyadan gedə bilirsiz, deyiblər ki, qidanın insan bədənində 40 günə qədər təsiri qalır. Bu 40 gün ərzində də həmin şəxs dünyadan getsə, cəhənnəm əzabına layiq bir halda dünyadan getmişdir. Baxın, dediyimiz kimi həm namazının qəbul olmasının qarşısını alır. Həm duasının qəbul olmasının qarşısını alır. Halbuki Müteal Allah Qurani-Kərimdə buyurur ki: "Ud'uuni astecib lakum". Siz məni çağırın, mən də sizi qəbul edim. Gafir Qa, e, surəsində buyurur. Və ya Daqara surəsində buyurur ki: "Və iza sa'a lakari bade'an ni fe'in qarib". Ey mənim resulum, əgər e, səndən bəndələri mənim baramda soruşsalar, deyir ki mən onlara çox yaxınam və hər vaxt onlar dua eləsələr, məni çağırsalar mən onların duasını qəbul edirəm. Yoxud biz hədislərimizə də baxanda görürük ki, Qudzi hədisdə buyurur ki, fəmin kat dua fe alayya ələyyə icab alayya icabə səndən dua eləmək məndən qəbul etmək Sən dua elə, emanim bəndəm. Mən də səndən o duanı qəbul eləyim. Və heç bir dua mənim üçün pərdədə qalmır. Yəni bütün duaları eşidirəm, qəbul edirəm, lakin bir nəfərin duasını mən qəbul eləmirəm. O kimdir? O da haram yeyən şəxsdir. Əgər bir kəs haram yesə, mütəal Allah onun duasını qəbul eləmir. Yoxud biz baxanda görürük ki, Allahun Resulullah sallallahu alayhi ve sellem buyurur ki, haram yeməklə edilən dua qum üzərində qurulan bina kimidir. Necə qum üzərində qurulan bina süstür və onun üzərində tikilən evdə yaşamaq mümkün deyil. Yoxud digər bir hədisdə görürük ki, həzrət buyurur ki, haram yeməklə edilən ibadət su üzərində qurulan bina kimi də necə sur üzərində qurulan binanın davamı olmaz, uçub dağılar. Bu ibadətlərdə, yəni haram yeməy ilə edilən ibadətlər də onun kimidir. Hətta biz görürük ki, bəzi hədislərimizdə var ki, nəyin ki insanın xeyir əməli qəbul olmaz o haram yediyinə görə, hətta mümkündür bu iş Allahı o qədər qəzəbləndirsin ki, o Xeyr əməlin savabının yerinə onun üçün günah yazsın. Allahın Rəsulu sallallahu alayhi və, və sellem buyurur ki: "Mən iktəsəbə malan haraman, ləm yeqbələllahu minhu sadəqə və laitkan və la hadzan və la i'timaran." Hər kim haram yesə, Allah ondan heç bir sadəqəni qəbul edəmaz əgər e, qul azad eləyə Allah ondan bunu qəbul eləməz, əgər həj yerini yetirə Allah qəbul eləməz, əgər umra yerini yetirə Allah ondan qəbul eləməz. Yəni nə ibadətin qəbul eləməz, nə sədaqət kimi digər xeyr əməllərin qul azad eləmək kimi xeyr əməllərin ondan qəbul eləməz. Hətta mümkündür o qədər bu bəndə gaza bilənsin ki və katəballahu bi adadi azza zalik afza ra hətta mümkündür onların savabının yerinə həmin qədər insan üçün günah yazsın və ma bəqiyə minhu bəda mauti kanzadehu ilə nar öləndən sonra da o savablardan yəni o elədiyi əməllərin savablarından daha xəbər yoxdur Heç elə bil ki o əməlləri yerinə yetirməyib, onun əvəzində o haram yediyinin günahının əzabını çəkməlidir. Həzrət İmam Cəfər Sadiq alayihissalamda e, bu istiqamətdə bir hədis buyurur ki, buyurur, əgər bir kəs haram maldan, e, yəni haram mal toplasa və həccə getsə, elə ki deyir, Ləbbeykə Allahumma Ləbbek, yəni ordakı ehram libasını geyir və niyyət eləyir və ihramını təsdiqləmək üçün deyir labeikəllahumma labeik onun üçün nida gəlir ki labeik və la sadək səndirsən ilahi mən gəlmişəm labeik mən gəlmişəm sənin dəvətünə bəli demişəm labeik demişəm gəlmişəm Allah təala tərəfindən nida gəlir ki labeik və la sadək Səndən heç bir əməlini qəbul eləmirəm. Amma o tərəfdən hər kəs bir hal halal mal toplaya, halal maldan gəlir əldə eləyə və onunla həccə gedə, elə ki deyir, Ləbbaikallahu ələbaj, nida gəlir ki, Ləbbaikə və səadəc, xoş gəlmisən. Səndən qəbul edirik bu gəlişini. Biz görürük ki, Həyatda da bizim aləmlərimiz, necə ki Peyğəmbər sallallahu alayhi və, və səlləm qabaqcə hədislərimizdə dedik, necə o yeməyinə diqqət edirdi, o yeməyin haradan gəlməsini diqqətlə soruşurdu, onu araşdırırdı. Bizim aləmlərimiz də bu cür yeməklərinə diqqət eləyiblər. Çünki əgər o diqqət olmasa idi, onur onların qəlbində olmazdı. Tarixdə bir hekayə gəlibdi ki, bir nəfər bir padşah Ceyranı ovladı və e, xidmətçiləri vasitəsilə göndərdi öz dövrünün alimlərindən birinə və onlara belə bir sifariş elədi ki, gedin həmin alimə deyin bu ətdən bu Ceyranın ətindən arxayınlıqla yiyə bilərsən çünki mən öz əlimlə düzəltdiyim oxla bu Ceyrana ox atmışam, bunu ovlamışam və atamdan irs qalmış atla o heyvanın ardından getmişəm. Yəni elə bilməsin ki, bu atın üstündə xumsullar, zəkat olar ya dövlətin malındandır, ya kimindən isə əlindən zorla alınıb. Xeyr, elə deyil. Atamdan irs qalmış halal atla mən e, bu ceyranın ardından qaçmışam və onu ovlamışam. Bunu aparırlar, həmin alimə verirlər və padşahın sifarişini də ona çatdırırlar. O alim deyir ki, sizin bu sözünüz, yəni padşahın bu sifarişi mənim yadıma ustadımı saldı. Ustadımın sağ olan vaxtında şahlardan biri ona iki quş gətirmişdi və dedi ki, pukuşu arxayınlıqla, rahatlıqla yeyə bilərsən. Halaldan da halaldır. Çünki mən bunu özümün ov itimlə ovlamışam. Yəni bilirsiniz, ov iti ilə ov müəyyən şərtlər əsasında düzgündür. Və mənim ustadım da o şaha belə bir cavab verəcək söhbət bu quşda deyil. Quşun halal olub-olmasında deyil. Söhbət ondadır ki, sən o itinə o ovitinə hansı e, məzlum gəcə qadının həyatının toyuqlarını yedizdirmisən? Yəni vergi adı ilə yaxud zorla hansı bir qadının həyatından o toyuqları aparmısan, al əlindən alıb aparmısan, o itinə yedizdirmisən ki, o həmen itin güc tapıb bu ovun ardınca gedib və mən də indi sənə həmin sözü deyirəm. Sən düzdür ki, ətandan e, irs qalmış atla getmisən, yəni halaldır bu at sənə. Onunla getmisən ovun ardınca. Amma dey görüm hansı məzlumun otlağının otun, arpasın, buğdasın zorla əlindən alıb bu atına yedizdirsəm sanki bu atın qüvvət tapıb gedib e, o heyvanın ardınca qaça bilibdi. Bəli əzizlər, yəni haram yemək bu cür insanın nurunu əlindən alır. Halal yeməyisə, yəni o yeməyində diqqətli olmaq Loğumanın öz oğluna demişkən ki, deyir oğul, süfrə başında boğazını qoru. Qoyma hər yemək sənin boğazından aşağı keçsin. Araşdırmadan, mənbəyini bilmədən, e, hər yemək gəldi yəsən belə eləmə. Bu e, haram yesə insanın qalbi ölür. İnsan daha haqla batili ayırd edə bilmir. Daha bir müddətdən sonra artıq o haramı haram bilmir. O haram yeməyi haram hesab eləmir. Ona görə də ki, Peyğəmbər sallallahu alayhi və səlləm buyurur, hər kəs istəyirsə onun duası qəbul olsun, öz yeməyini paçlasın, yəni halal yeməklər yesin. Bir nəfər Peyğəmbərin xidmətinə gəldi, dedi ki, "Ya Rasulullah, mən istəyirəm mənim namazım qəbul olsun. Üzr istəyirəm." Dedi ki, "Ya Peyğəmbər, mən istəyirəm ki mənim duam qəbul olsun." Peyğəmbər buyurdu ki, öz gəlirinə diqqət elə. Gəlirin paq olsun, yəni halal olsun və qoyma hər hansı bir haram sənin e, o gəlirinə qarışsın. İlahi, səni an veririk. Öz paçlarının hörmətinə, Əhləbeytin hörmətinə bizi halal yeyənlərdən qərar ver, bizi haramlardan uzaq elə və bu səbəbdən bizim ibadətlərimizi qəbul elə o ibadətin nurun bizim qəlbimizdə daha da nurlandırır və ibadətimizi daha da şirinləşdirir. Və salamun alaykum və rahmetullah və bərəkət. <Sessizlik>